Salam əziz izləyicilər, bir dəqiqə bir sual videomuzda xoş gördük sizləri. Bu videolarda biz sizə son illərdə qəbul imtahanına düşmüş belə sualların izahını veririk. Baxaq bu sualımızda nə deyir? 10-cu sualda deyir ki, sxemi tamamlayın. Böyük Qafqaz vilayətində polimetal, mineral su və yaxud burada yataqları verib onların nə yataq olduğunu müəyyənləşdirməliyik. Biz birincidən başlayaq. Biri görürsünüzmü? Burada verib ki, xaşı. Nədir bu? Mineral sudur. Deməli birinci variantımız olmalıdır. Mineral su, mineral su, mis olmaz, mis olmaz. 2-də 2 qazın 3-ə baxa. Hacıvəli nədir? Hacıvəli kvars qumudur. Deməli bizim üçümüz kvars qumuna uyğun gəlməlidir. Tamam. İndi baxaq burada 4-də nə olmalıdır? Polimetal yataq olmalıdır. Amma burada 4-də ağ yataq verib. Deməli Mazımçay bizim doğru cavabımız olacaq. Çünki ağ yataq civə yatağıdır. Bəs burada mineral su yatağı nə ola bilər? Qala altı. Doğrudur. Deməli bu sualda uyğunluq hansı variantda tapılır? B variantında. 10-cu sualda doğru cavab B.